France Press agentliği Dağlıq Qarabağ barədə reportajında maraqlı faktlar açıqlayıb. Məqalədə agentliğin təqdim etdiyi şəkillərdən birində erməni hərbiçilərinin yüzlərlə boş qalan dəbilqəsi əks olunub. Şəkil Ermənistan ordusunun saysız hesabsız itki verməsini açıq aydın göstərir. Azərbaycan Silahlı Qüvvələrinin məhv etdiyi yüzlərlə erməni hərbiçinin dəbilqəsi səngərlərdə qalaqlanıb. Erməni mediası hərbi əməliyyatlarda 5000-dən artıq erməni hərbiçinin məhv edildiyini, daha 5000 hərbiçinin taleyi barədə isə hələ də məlumat olmadığını yazır.